Salam əziz abituriyentlər. Mən sizə bu gün 1999-cu il 2-ci qrupa düşən qəbul suallarını izah edəcəm. Uğurlar hər birinizə. Başlayaq birinci sualdan. Bunun inteqralını tapmağımızı istəyir. 1 onda 5 vurulsun x-in kvadratı bölü 2 çıxılsın 2x. Sərhədlərimiz də 1-dən 4-ədir. Qoyacağıq bir dəfə 4, bir dəfə 1 çıxacağıq. 4-ün kvadratı çıxılsın 2 dəfə 4. İndi 1 qoyacağıq. 1 ixtiyac edəcək. 8 vur 1 onda 5 12 çıx 8 çıxılsın 0 75 üstəcək 2 4 eləyir bu. 4 ilə 2 6 çıx 0 75 bu da eləyəcək 5'dan 25 bu da 5'dan 4'də 1 düşələr. Onluq kəsirlə vermir cavabları. Biz de adi kəsirə çevirdik yazdıq. Yəqin ki, başa düşürüz. İkinci sual. İki yüzlü bucağı belə bir müstəvilərin elə bir kəsişiblər 45. Onu biz ancaq bu tərəfini göstərəcək. Elə bir ki, bunlar müstəvilərdir də belə. Açılmış kitab təsəvvür edeyim inşallah. Ancaq buranı göstərəm sizə. 45 dərəcədir. Bir üzəri məsəl üçün bu nöqtədən tilinə qədər. Yaxşı, til buradır. Tilinə qədər məsafə 4'dür. O bu nöqtədən o birisi üzdən olan məsafəsini tapın. Perpendikulyar indirəcəyim. Aşağıda bu elə bir ki, iki kəsişən müstəvidir. Belə 45 dərəcə əmələ gətiribdir. Da. Belə. Til bax buradır. Mən bunun ancaq ön görünüşünü çəkmişəm və burasını çəkmişəm. Buradan til buradır axı. Ona görə məsələn bu nöqtədən bura qədər məsafə perpendikulyar indirdim. Tilə qədər məsafə də 4'dür. Belə təsəvvür edirsəmişə. Onda burada 45 uşaqlar. Onda bunlar xx deyəmişə. Bu x köçdü 2-dir. Bərabərləşdiririk. X köçdü 2 4-dürsə, x deyilir 2 köçdü 2. Yəni 4-ü bölürük köçdü 2-yədə. O da eləyəcək A variantı. Üçüncü sual. Demək bilirik ki, həcm perpendikulyar kəsin sahəsi vurulsun yan tildir. 720 böləcək 120 eləyir 6. Dördüncü suala baxaq. Bu tangens. Alfa minus beta'nın açılış düsturudur. Yəni deyim ki, yadınızdadır. Hatırlayırsınız. Yəni görəndə düsturu tutmaq lazımdır tez uşaqlar ki, vaxt getməsin. İndi elə bir ki, alfa yerində budur, beta yerində də budur. Qoyacağıq yerinə. Tangens 7 pi böl 12 çıxılsın. Pi böl 4. Bunu da ortaq məxrəcə gətirsək 12-yə. Bu verər 3 pi böl 12. Elə bir hər iki tərəfi 3-ə vurduq. Aha, bu da eləyəcək tangens 4 pi böl 12. Verir bizə tangens pi böl 3. O da tangens 60 dərəcə. Eləyəcək köşdə 3. Bu şəkildə. Olur A variantı. Sonra 5-ci sual. Baxın çevirmə düsturdur. Sadəcə olaraq burada 48 varsa. Bunda görə 48-də gətirmək mümkündür mü? Bu elə bir 180 pi 142-dir. Amma 270 çıx 48-dir. Hazır elə 48-ə gəlmək varsa 270-lə eləyəcək. Olur 270 çıx 48. Qalan şeyləri köçürdürəm. Kotangens də 45-də 1-ə bərabərdir. Birbaşa yazıram. Sonra 270 olanda adın dəyişir. Olur sinus 48. Yəni işarəyə baxın. Üçüncü rübdə kosinus mənfidir. Özdə bir şey yadınızda saxlayın ki, dəyişib nə olubsa onun işarəsinə baxmırıq. Öncə həmin rübdə kosinus nə idisə onun işarəsinə baxın. Onsuz da hər ikisi rübdə mənfidir. Amma yəni, yenə də dedim. Oldu mənfi 48, üstəcək sinus 48, üstəcək 2. Bunlar gedərlər, qalar cavab 2. Belə. Sonra baxaq 6-cı suala. Demək bu vektorlar verilibdir. Bu iki vektor arasında A vektoru 8, 6-dır. A çıx B-ni tapaq indi. A-dan B-ni çıxacaq da. 8-dən 4-ü çıxırsan 4, 6-dan da 3-ü çıxırsan 3. İndi bax bu iki vektorun arasındakı qalan bucaq necə tapılırdı? X1, X2. Bu düsturları əzbər bilməmiz lazım uşaqlar. Belədir. İndi skalar hasil. Birincin birinciyə vuruyor. 32 üstəcək. İkincinin ikinciyə 18. Bölünsün bunun kvadratları cəmi. Vurulsun bu birisinin kvadratları cəmi. Eləyəcək 50 bölək kökətdə 100. Vurulsun kökətdə 25. 10 vur 5.
Və 50 bölü 50 elə verir bizə 1'i. Cosinus da 1'i alır ya 0'da ya 360'da. Olacaq Y variantı. Bilir ki, vektor arasında buza 360 götürülmür. Elə 0 dərəcə götürülür. Həmçinin ona görə 0 olur. 7-ci sual. KM-in hasını tapın. Ona görə sol tərəfləri 1 vururuz. Sağ tərəfləri 1 bərabərləşdiririk. K bölünsün M-in. N bölünsün K-in. N bölünsün M-K. Bərabərdir 1 vur 4-də 1 vur 5-də 1. Burada K'nın biri bunu ilə gedir, N bunu ilə gedir, M də bunu ilə gedir. Yuxarıda içində qalmır, yəni 1 vur 1 vur 1 hasılı 1 verir. Aşağıda da qalır MNK. Olur 20-də 1. Birlər gedir, elə MNK bərabərdir 20-yə. Belə düşünəlim. Baxaq 8-ci sualan. Çox əllim qrupları ayırmağımız istəyir. İlk ikisindən x kvadratını çıxardırıq mötərizə xaricinə. Bu birisindən də y kvadratın. Təzdən bu ortaq vuruldu. Onu da bir çıxardacaq. Bunlar da düşür digər mötərizənin daxilinə. Elə olacaq A variantı. Vuruqların bir dəyişik olsa da olar. Eyni şeydir. 9-cu da törəmə istəyir. Y-in törəməsi. 5 gəlir vurulur qabağa. Qüvvət bir vahid azalır. 3 gəlir vurulur qarşıdakı 3-ə olur. Daha doğrusu 2 vurulur 3-ə. Elir 6x. 5-in də törəməsi 0-dur. Oldu da cavab A variantı. Sonra 10-cu suala baxaq. Deyir, ABC bərabər tərəfli 3 buzaqdır. A, B, C. B-də təm böləni seçib. Təm böləndirsə, onda o həm median, həm hündürlük, həm də təm böləndir. AD 3-dür. Bura 3-dürsə, uşaqlar, bura da 3-dür. Onda AC tərəfimiz oldu 6. Demək, hamısı 6-dır. Perimetri istəyəcək olur 18. Yəni, 6-ın vurduğum 3-ə. Sadədir hələ ki, bu suallar gördüyünüz kimi. Ədədi silsilədə A1 üstəcə A3 8-dir. A2 vur A4 40-dır. Silsilə fərqin istəyir. Yenə bildiyimiz kimi A1, A2, A3 kənardakı hədlər ortadakı ikimisinə bərabərdir. Yəni A1 ilə A3-ün cəmi 2 A2-dir. 8 bərabər 2 A2, A2 elədi 4. Burada A2-in yerinə 4 qoyacaq. 4 vur A4 40-dırsa A4 bərabər 10. Deməli A2 var, A4 var. D-ni necə tapırlar? A4-dən A2 çıxıb, bölülər 4 çıx 2-yə. Yəni 10 çıx 4 böl 2-yə eləyəcək 3. Belə düşünəlim. Sonra baxaq 12-ci suala. Deyir ki, düz bucaqlı 3 bucağın xəricinə seçilmiş çevirən radiusu 5-dir. Biz bilirik ki, xəricə seçilmiş çevirən radiusu hipotenuzun yarısıdır. Bura 5-dirsə, onda C böl 2-dir. Yəni C 10-dur. Hipotenuz 10-dur. Və deyir, hipotenuzda seçilən hündürü 3-dür. Məsəl üçün, bu hündürü də 3-dür. Biz də bilirik ki, CH böl 2-dir. 3 bucağın hipotenuzla və hipotenuzda seçilmiş hündürün hasının yarısıdır. Yəni, o ilə əlaqə düşdürür, belədir. Elə bir ki, baxın, uşaqlar, bura 10-dur, bura seçilmiş də 3-dür. 10 vur 3 böl 2. O da eləyəcək 15. Belə. A variantı. Sonra baxaq 13-cü suala. Deyir, konusun elə bərabər olan doğuranı. Bu eldir. Və radiuslarımızdır. Oturacaq müstəvisi də 60 dərəcəmdir. Onda bura 30-dur. Olsun qarşındakı katet hipotenuzun yarısıdır. Yəni, radius hal-hazırda doğuranın yarısıdır. Yan səthinin onun oturacağına sahəsində olan nisbətini soruşur. Yan səthi PRL-dir. Oturacağın sahəsi də PR kvadratıdır. İxtisar gedərlər. Onlar L bölək R. Prost da L ilə balaca L eyni şey duralım. Radiusun yerinə L böl 2 qoydum. Əllər gedəcək, bu 2 qalxır, yuxarı vurulur, olur 2. Cavab 2-dir, C variantı. 14-cü suala baxaq. A, B, C, D paraleloqramında A, C, D. Bu üçü 230-dur. Onda buna qalır 130, yəni 360-dan 230-u çıxdım. Şələr, B ilə D bucağı da bərabərdirsə, elə bucaq D bərabərdir bucaq B, deyiləcək 130. Olur, Y variantı. Sonra baxaq 15-ci sualam. Deməli, loqarifma 4 əsasdan 54-dür. Yazaram, loqarifma 2-in kvadratı kimi. Bu 2 qabağa gəlir 2-də 1 kimi. 54-dür yazaram. Deməli,
27 vur 2 kimi. 2-də 1 çıxardaram ötərzə xaricinə. Tək-tək vuraram. Üstə gəlmə olur onda. Bu da logaritma 3-ün kubudur. 2 əsasdan. Üstə gəl 1. Bu verir bizə 3 logaritma 2 əsasdan 3 bölü 1-i. 3 əsasdan 2 B-dirsə, 2 əsasdan 3 1 böl B-dir. 3 böl 1 böl B bölü 1. Oldu belə. Ortaq məxrəcə gətirsək. Belə. 2B-də 3 plus B. Olur C variantı. Yəni, əsas burasını bilmək idi. Qalan şeylər hesablamadı. Məncə özünüz də eləyə bilərsiniz. Sabahı 16-cı sualım. Ortaq məxrəcə gətirəcəyi. A plus 1, A plus 1-ə ortaq məxrəc bulan hasilidə olur. A kvadrat 1, bu yuxarı vurulur. Bu birisində də A plus 1 bölünsün. Yenə A kvadrat minus 1-dir. Çıxaq, 1 vur, A minus 1. Bərabərdir. Burada A-lar bir-birlərinə islah olunur. Yuxarıda qalır bu şəkildən. Bunu da bölmədirsə tərsinə vururum. Bir qalıbdır, ev yoxdur. Bu da ixtisar gedir, qalır belə. Bir ifadə, Y variantı. Sonra baxaq 17-yə. Sadə sual uşaqlar. Bütün rəqəmlər müxtəlif olan 5 rəqəmli 9-8 azalan sırayla yazırıq. Ən kiçiyi də 1-0-2-3-4. Olacaq A variantı. Fərqin tapdır. Burada 2-yə gətirsək, 2-nin qüvvəti kimi yazsaq. Burada da 2-nin qüvvəti kimi. Bu 2 üstü 3x çıx 6-dır. Bu da belədir. 2-lər gedər. 3x çıx 6 əgər 2x çıx 2-dirsə, x deyilir 4. Bu şəkildə uşaqlar. 19-cu suala baxaq. Bunların hər birini sıfıra bərabər eləyib tapırıq. Köklərin mənfi 3. Lakin mənfi 3-ü almır, 2-ni alır. Mən almırı dairədə yazıram həmişə. Elə biləm, bu tərzənin aydınlaşdırmaqdan ötürü. Bu da belə. Kiçik bərabər deyə öz araları olur. Bu şərtlə ki, x-lərinin qarşıları müsbət olsun, yəni işarələri. Yox, belə yadınızdan çıxırsa, hər ikisini tapın. Mənfi 3, 2 qeyd edin və intervallar üçünə həll edin. Məsələn, 3 qoyanda müsbət, burada mənfi, bu müsbət mənfi buradır. 2-ni alır, 3 ala bilmir. Mənfi 3 ala bilmir. İndi deyir tam həllərin cəmi. Olacaq mənfi 2, mənfi 1, 0, 1, 2. Bunlar da toplayanda 0 verəcək bizə. Hamısı silah olunur. Baxırıq 20-ci suala. Deyir ki, bu nöqtələri S nöqtəsində nəzərən simmetrikdir. Elə bir S buradadır, A ilə B ondan eyni uzaqlıqdadır. Ona görə S onların ədədi ortası olur həmişə. Yazırıq 5 bərabərdir, mənfi 3 üstə gəl B bölü 2. Mənfi 1 də bərabərdir, A üstə gəl 2 bölü 2. Aha, buradan tapırıq B-ni. Eyni zamanda buradan da A-nı tapırıq. Demək, A mənfi 4-dür, B-də 13-dür olur B variantı. 21. Burada mən düzəliş eləmişəm. 2 dənə x yazılmışdı. Yəqin ki, çapda səhv düşüb. 9-da 5 bölü x bərabərdir. 9-da 6 bölü 3. Tənasib də adır. Kənar ədlən hasilə, orta ədlən hasilə bərabərdir. 9-da 6 x bərabərdir. 3 bölü 9-da 5. 9-da buradan aparaq rahatçılıq olsun. X də bərabər 2 tam 10-da 5 olur. D variantı. Sonra baxaq 22-ci suala. Kəsmə nöqtələri soruşursa bərabərləşdirəcəyik. Hər tərəfi kvadrata yüksəldəcəyik. 9-lar gedər buradan. Sağ tərəfə aparaq hamısını. X-in mötərizə xaricinə çıxardaq. Deməli, 0, mənfi 2 qoyaq yerinə yoxlayaq. 0 qoyanda da mənası var, mənfi 2 qoyanda da. 0 qoyanda 3 olur, hər iki halda. Mənfi 2 qoyanda da 1 olur. Bəli, olur. A variantı. Yəni, baş ala buradan. X-i yenə 0 qoysan, olur 3. Mənfi 2 də qoysan, eləyib 1. Yəni, 0 ilə 3 və mənfi 2 ilə 1.
Bu şəkildə. A variantı. 23. Çevrən xaricinə kvadrat və düzgünç bucaq çəkilib. Aha, düzgünç bucaq yəni bərabər tərəfli. Kvadrat da onsa düzgün dörd bucaqlıdır. Yəni olan radiusların xüsusi düsturu var da. Yadımızı saxlayaq ki, kvadratın daxilinə çevrə çəkiləndə onun radiusu tərəf böl 2 olur. Yəni tərəfin yarısıdır da. Kvadrat perimetri 64-dürsə, 4 da 64-dür, A burada 16-dır. Qoysam yerinə 16 bölü 2, 8. Yani, radius yəni hər iki halda 8-dir. Yəni, belədə də, belədə də, hamısında 8-dir, tərəfin yarısıdır. Həm də bu üç bucağında axır radiusudur həmin radius. Bərabər tərəfli düzgün üç bucağın, yəni radiusun üstürü belədir. A, R bərabərdir, A bölü 2 kök 3. O 8-dirsə, A-nı taparam ki, 16 kök 3-dür. Neyse, o şu 3 bucağın perimetri. Perimetri de olacak 3A. 3'ü vuracağım buna. O da eləyəcək 48 köşdə 3. Bu şəkildədir sualım. Cavab 7. Sonra hal 24-cü sualım. Əslində ortaq məxrəcə də gətirmək olar. Mən elə... Siz ortaq məxrəcə gətirək. Mən elə 2 kök 3 yazacağım. Hər iki halda yazaram yaxşı. Bu olur 2 kök 3. 12 elə bir 4 vur 3 daxı. 2 kök 3. Olur kök 3 çıx 2 kök 3. Bilir mənfi kök 3. Kök 3 dər gedər. Qaldı mənfi 2 də bir üzərinə gəlsin 3. 2 tam onda 5. Belə. Yox, əgər kök ortaq məxrəcə gətirmək nə istəyirsinizsə, məsələn, bunların hər ikisinə ortaq məxrəc kök altında 12-dir. Birinci qalır yerində. Bura kök altında 4-dür. Vuranda eləyir kök altında 12. Üstə gələk kök altında 48. 12-lər gedər. 3, üstə gəl. Kök altında 4-ə vurdum. Düzdür mü? Kök altında 4-ə vuranda olur 48. Bunu nəyə vurdum bəs? Bunu heç nə vurmadım. Aha. Bu oldu 3 üstə gəl. A, üzr istəyirəm. Bu kök altında 3-dür. Vəssalam, düzdür. Bu da elir 16 vur 3. 4 kökdə 3 bölünsün. Kök altında 12. 5 kökdə 3. 2 kökdə 3. Kök üstə gedər. Qala 2 tamında 5. İndi 15-ci, 25-ci sual. Baxırıq ki, bunların fərqləri ikisində eynidir, birində fərqlidir. Ortaq məhrəz yoxdur. Ortaq surətə gedir. Hamısını 6-ya gətirək. Bu olur, hər iki tərəfi 6-ya vururam. Bunu 6 eləmək üçün 3-ə vururam. Yəni, hər iki tərəfi 3-ə vururam. S-də də 2-yə vururam. Sonra surətləri bərabər olan kəsirlər kimi müqayisə edirəm. Biləm ki, məhrəzi ən kiçik olan ən böyüdür. Olur, A-S-B. B variantı. Demək, sonra baxaq 26-cı suala. Bunlar tərəf-tərəfə toplasa x, y-lər gedər. X plus y oldu 4. İndi tərəf-tərəfə çıxaq. Tərəf-tərəfə çıxanda da x-lər gedər. Onda da 2x-y yaranacaq. X-y elədi 3. Belə baxanda bilinir ki, bu 3-lə 1-dir. O da kvadratlar cəmi 10 eləyir. Amma bəzən elə ədədlər alınmaya da bilər. Ona görə müxtəsər vurma düsturunu əlavəsi ilə eləyin. X plus y-in kvadratı çıx 2x-y. 4-ün kvadratı çıx 2 vur 3. O da eləyər 16 çıx 6. 10. Sonra 27-ci suala baxaq. Hər iki kökü 0 olmağı üçün ax kvadratı plus bx üstə gəlsəyinin. Burada da 0 olmalıdır. Burada da. Yəni, m çıx 1-də 0 olmalıdır. Həmçinin mənfi m kvadratı üstə gəl 1-də 0 olmalıdır. Sadəcə hər ikisini ödəyən, yəni ortaq 1-dir. Hər ikisində olan cavab nə deyək? 1-dir. Məsələn, mənfi 1 seçərsiniz, burada ora 0 olmur da. Mənfi 1 verəndə M-ə eləyir mənfi 2-kiz, onda başqa olur kökü artıq. 28. X, Y, Z həqiqədədirlərdir. X müsbət, Y mənfi, Z mənfidirsə, hansı doğru deyil? Demək, X vur, Y vur, Z bu müsbət olacaq. X vur, Y-in kvadratı müsbət olacaq. Y, Z müsbət olacaq.
mənfidir, y mənfi olacaq. Onda cavab C-dir da. Y ilə Z hər ikisi mənfidir. Necə müsbət olsun? Demək, doğru cavab oldu C. 29-u həll eləməyə çalışaq. Deməli, tangens x vurulsun, bir üstəcə kosinus 2x bərabərdir 0. Hər bir vurğu ayaqda 0-a bərabər eləyirik. Burada 0-ı tangens alır, elə sinusun 0 olduğu yerlərdə, yəni pi-k. Bunu həll eləyək ola. Kosinus 2x mənfi 1-dir. 2x bərabər mənfi, yox, kosinus mənfi 1 alır, pi üstəcə 2 pi-k-da. X deyilir, pi böl 2 üstəcə pi-k. Şuala tangens burada təyin olunmuyub deyə. Elə cavab, doğru cavab olur pi-k. B variantı. Sonra baxaq 30-cu suala. Demək, şəkli çəkək. Məsələn, biraz pis alındı, eləyək. Bura 25 dərəcədir. Bura 45-dir. Uşaq, qarşılıb cala bərabər, daxı, bura 45-dir, elə bura da 45-dir. Bu öz-özlüyündə 100-əşdir, daxı, bu ikisi 70-dirsə, buna da qalır 110. Ümidvaram, başa düşdürüz. Olur, B variantı. Belə az uşaqlar, bu da 1999-cu il ikinci qrupa düşən qəbul sualları idi. Növbəti videolarda görüşərik inşallah. Özünüzə yaxşı baxın, izləməyi qaçırmayın.